Her vaxtınız xeyir olsun, əziz izləyicilər. Bugün Masallı Regional Mədəniyyət İdarəsi Nizami Gəncəvi adına Masallı Rayon Mədəniyyət Mərkəzində fəaliyyət göstərən Xalq Teatrının kollektivi sizinlə yenidən görüşə gəlib. Bugünkü bizim virtual kompozisiyamızda həmişə olduğu kimi rayonumuzun sayılıb seçilən Biləş Uşaq Bağçasının kollektivi də iştirak edir. Mən öncə bu balazalara da təbii aldı öz təşəkkürümü bildirirəm. Bunların gəlişi təkcə bizim mədəniyyət mərkəzinə yox, demək olar ki, şəhidlərin ruhuna böyük hörmət, ehtiramdır. Bugünkü kompozisiyamız Şəhidlik Şərbəti adlanır. Bizi siz evdə də oturub dinləyirsiniz, bəziləriniz işdə də oturub dinləyirsiniz, ona görə icazə verin, tədbirimizə başlamazdan əvvəl bütün şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qarabağ savaşında Azərbaycanın müstəqilliyi uğrunda canından keçərək şəhidlik zirvəsinə ucalmış vətən övladları parlaq qəhrəmanlıq səhifəsi yazmışlar. Şəhidlərimizin keçdiyi bu şərəfli döyüş yolu gələcək nəsil üçün bizim üçün bir örnəkdir. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələr Ali Baş Komandanı. Dərdimi necə deyim? Vallah, deyə bilmirəm. Başıma qara salıb, qara giyə bilmirəm. Yerə, göyə üsyan edə bilmirəm. Bu şəhid balaları ölən çağı deyil. Ağlatdılar torpağı da, daşı da, ay Allah. Öldürdülər bir körpə uşağı da, ay Allah. Bağlı qaldı neçə bəy otağı da, ay Allah. Bu şəhid balaların ölən çağı deyildi. Bir gəlinin əlindən getməmişdi hənası. Bir güllə ilə dağıldı onun ömür dünyası. Analar tutur indi oğul yası, qız yası. Bu şəhid balaların ölən çağı deyildi. Lan sükut, izdiham, daş, analar gözlərində yaş, şəhidlərin qəbri önündə, ey, ey, ey başını qardaş, bir ah qoxur sinəmdən, son qəmin olsun Azərbaycan vətən. Bax bu mənim balaca əskər balam, bayrağının keşiyində durub. Bu balası isə şəhidləri yad etmək üçün gözəl bir şeir hazırlayır. De mənim əzizləməm şeirini, de. Günəş, günəş, necə yanırsan, necə aloflanırsan, yer niyə dolanırsan, dayanıb sükütlə dur, dərk et fəlakəti, görünməz müsibəti, xocalı müsibəti. Ölən ağlar, itən ağlar, dərdimə yetən ağlar, sən ağlasan vətən ağlar. Ağlama, ana, ağlama. Ölən ağlar, ya, ya, itən ağlar.
ağlama şahid anası, ağlama şahid anası, sen ağlasan vətən ağlar, sen ağlasan vətən ağlar, vətən ağlar. Əziziyəm balabanı, asta çal balabanı, hamının balası gəldi, ey uca tanrı, dərgah var, qaldırıram, dey, dey, bəs mənim balam hanı? Əzinəm balabanı, ey, ey, asta çal balabanı, yara bağlar. Siz de ağlayın, dağlar duysun şəhid anası. Qara saçları dən-dən ağardı dərd kədərdən, qürrələn vətən hərdən duysun şəhid anası. Şəhid balanın ruhu cənnətdədir sirahu, təsəllid ilahi duysun şəhid anası. Bu vətən, bu torpaq mənimdir deyib üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib düşmənin yolunu kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün o azğınlara min bir əziyyətdən keçdi şəhidlər. Arzusu göylərə yerə sığmayan, nağla sığmayan, şeirə sığmayan, araza külə sığmayan, həm hali müqəddəs söz düşəydilər. Ey yoldan ötən yolçu, ayaq saxla. Ayaq saxla biraz, asla gəz. Burada şəhid adlı bir oğul yatır. Həyatı duymayan, dünyanı görməyən, arzusu ürəyində bir cavan yatır. Ey yoldan keçən yolçu, ayaq saxla, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Eşidirsən mi məni ana? Eşidirsən mi məni ana? Sən təkcə bir oğlun yox, bütün övladların anasısan. Sən şəhidlər anasısan. Başını uca tutana, başındakı o qara kəlayığını
kırmızı çalayığıyla değiş. Çünkü bunu bize yaşatan senin böyüdüp boyar başat sattığın oğlun olur. Bugün onunla bir ev yok, bir el fahredir. Azerbaycan fahredir.